Adətə xilaf çıxmayaraq, həftənin ilk yarısı üçün sualları yenə də influential ser demagog ilə birlikdə seçmişik. Ağır söhbətdən üngürl nəticələr. Vardanyanın BBC-yə müsahibəsi nələri göstərdi? İlin siyasi lətifəsi. İlham Əliyev Davosda sülh müqabiləsi ilə bağlı suala cavab verəndə niyə gülürdü? Quma maye qarışanda İran öz ideologiyasını necə palçığa çevirir? Fahrenheit 451. Avropada Quranı yandıranlar və cıranlar hansı əsəri oxumalıdılar? Həftənin ilk yarısında sosial şəbəkələrin həm Azərbaycan, həm də Ermənistan segmentlərində ən çox müzakirə olunan məsələlərindən biri Ruben Vardanyanın BBC-nin Hard Talk verilişinə müsahibəsi idi. Biz də bundan başlamaq istəyirik, amma bilmirəm bu adamı necə təqdim eləyəm. Kimdir bu adam? Nəcisidir? Problemi qəlizləşdirən odur ki, nəinki onun özünün hətta təmsil etdiyi oyuncaq mı deyim, qondarıma mı deyim, qurumun da adekvat təqdimatını vermək olmur. Biz jurnalistlərin işi bu istiqamətdə son dərəcə çətinləşib. Qeydirmə nazirdən zaddan dey, yola ver də. Nəyin naziri? Artsaq deyən bir qurum təbii ki, yoxdur. Mən bir dəfə bunun geosiyasi simulyakr olduğunu demişdim. Simulyakr nədir? Olmayan bir şeyin əksi. Məsələn, tutaq ki, bir var, məsələn, bu mikrofondur. Siz güzgüdə onun əksini görə bilərsiz. Bir də var, olmayan bir şeyin güzgüdəki əksi, olmayan bir şəklin surəti. Hələ ekleziast demişdi ki, simuliakr həqiqəti gizlədən yalan deyil, özünün əslində olmadığını gizlədən həqiqətdir. Mən gəlin bir kofe içim. Bu yolda jurnalist özünü əhəngli göstərib qutarandan sonra qayıdacam. Çau. Artsax deyilən qurum və onun vəziyyəti mənə görə 100 yüz simulyakırdı. Yəni Artsax özünün əslində olmadığını gizlətməyə çalışan həqiqətdir. Futbolçu Mxitaryan onun şəklini kağızda çəkib göstərə bilər. Tennisçi Xaçanov kameranın obyektivində onun adını yaza bilər və digər bu cür hallarla Artsaxın varlığı illüziyasını yaratmağa cəhdlər göstərməyə ə çalışa bilərlər. Bu həqiqətdir ki, ideya olaraq atsaq var və o əslində reallıqda olmadığını gizlətməyə çalışır. Yəni 100% yüz klassik simulyaktırdır. Onu hətta Ermənistanın özü belə tanımayıb, sadəcə olaraq simulyativ bir obraz kimi saxlayaraq Azərbaycana qarşı işlətməyə çalışırlar. Vardanyanı necə təqdim etməyə gəlsək, Əvvəllər, yəni müharibəyə qədər siyasi mediyamızın dilində Dağlıq Qarabağdakı erməni separatçılarının rəhbərləri ifadəsi vardı. İndi isə Dağlıq Qarabağ deyilən inzibati ərazi də yoxdur. Ona görə az çox işə yarayan variant belə ola bilər. Rusiya sülh məramlılarının müvəqqəti nəzarət etdikləri Azərbaycan ərazisində yaşayan ermənlərin tanınmamış separatçı qurumunun qondarma naziri. Bu Təqdimat olaraq hüquqi və siyasi cəhətdən düzgün olsa da, çox uzundur. Bunu da deyənə qədər veriliş qutarar. Hə, yəni işimiz həqiqətən çətindir. Ona görə şəxsən mən Azərbaycanlı kimi istəməkdən əlavə, həm də bir jurnalist kimi işimi bu qədər çətinliyə salan o qondarma separatçı qudumun ləğvinin tezləşməsini gözləyirəm. Rusların gözəl məsəli var. Kobud olduğu üçün olduğu kimi deyə bilməyəcəm pərdəliyib desəy təxmini anlamı belə çıxdı ki, qışqırdmağı bacarmırsanssa boğazına əziyyət vermə. Qarabağdakı o qondarma qurumun mövcudluğunun heç bir perspektivi yoxdur. Olar üçün gələcək mövcud deyil. Onlar müstəqil yaşamağı bacarmırlarsa, sadəcə bəzi orqanlarına əziyyət verirlər. Əşi, nə özünü dağdaşa salmısan, e? Elə Vardanyan də utarsın getsin də, demək istəmirsən, yoxdan yan də. Hə? Kimə lazımdır o? Var, yoxdanan. <laughs> var, yoxdanan. Səndən bir də, hə, bizə də bibisidən başqa. Məsələ ondadı ki, elə bibisinin məşhur hard talk verilişinin aparıcısı Steven Sakurun suallarından da bu mətləblər çıxırdı. O, Qarabağın müstəqil yaşaya biləcəyinə inanmadığını aşkarı göstərirdi. Demək istədiyim çox sadədir. Mənə elə gəlir ki, siz indi siyasi baxımdan Yerivandan Ermənistan hökumətindən kifayət qədər uzaq olduğunuzu deyirsiniz. Beləliklə, sizə yeganə zəmanət verən, açıq desəm sağ qalmaq üçün yeganə ümidiniz Vladimir Putindi. Müsahibədə maraqlı tərəf o idi ki, Vardanyan hər dəfə söhbəti Xankəndi yolundakı aksiyanın üstünə dartıb gətirməyə Xan kəndindəki 120 min erməlinin bla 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 olmasından danışmağa çalışırdı, amma Stivyan Sakura imkan vermirdi və açıq deyirdi ki, əsas olan aksiya deyil, onu yaradan səbəblərdir. Mən baş verənlər haqqında danışmaqdan daha maraqlıyam, amma baş verənlər aydındır ki, daha böyük mənzərənin bir hissəsidir. Daha böyük mənzərə isə ondan ibarətdir ki, sizin əraziniz ətrafında Ermənistan və Azərbaycan arasında münaqişə on illiklərdir ki, davam edir. 2020-ci ildə gördüyümüz Azərbaycan ordusunun böyük qələbə qazanması oldu. Bu dağlıq Qarabağ-ı geri tələbi. 2020-ci ilə qədər nəzarət etdiyiniz ərazinin daha 3/2-sini itirdiniz. İndi iqtisadi blokadadan əziyyət çəkən kiçik bir anklava nəzarət edirsiniz. Bu müsahibənin əhəmiyyəti odur ki, Avropanın ən vacib paytaxtlarından birində Xankəndi yolundakı aksiyanın necə göründüyünü, daha doğrusu, necə də görünmədiyini ortaya qoyuldu. Ermənlərin qaldırdıqları bütün ağıcüyə, simulyasiyalara baxmayaraq, ağıllı jurnalist, siyasi şərhçi məsələni belə qoyur. Hansı variantlar var? But Mr. Vardanyan even if the blockade is lifted. Amma cənab Vardanyan, blokada götürülsə belə mənim sualım dəyişməz qalır. Sizin dağlıq Qarabağdakı icmanınız uzunmüddətli perspektivdə necə yaşaya bilər? Hətta Yerivandakı hökumət, Ermənistan hökuməti deyir ki, bu artıq ərazi məsələsi deyil. Onlar Dağlıq Qarabağı müstəqil dövlətə və ya Ermənistanın bir hissəsinə çevirmək iddiasında değillər. Yerevanda deyirlər ki, bu sadəcə olaraq hüquq məsələsidir. Bu sizin ərazinizdəki erməni icması üçün danışıqlar təminatlı təhlükəsizlik və insan hüquqları məsələsidir. Amma nəticə ondan ibarətdir ki, siz uzunmüddətli perspektivdə suveren Azərbaycan dövlətinin bir hissəsi olacaqsınız. Bunu qəbul edirsinizmi? Vardanyanın bir mənalı olaraq Rusiyanın, hətta konkret Putinin adamı kimi təqdim olunması öz yerində Onun Rusiyalı sülh məramlarının əleyhinə bir kəlmə də mənfi fikri işlətməməsi göstərdi ki, İrəvanla Xankəndinin arasında ziddiyyətlər var. Çünki İrəvandakılar açıq şəkildə sülh məramlıları pisdir, onların öz missiyalarını yerinə yetirmədiklərini deyirlər. Hətta beynalxalq missiya ilə əvəzlənməsindən danışırlar. Separatçıların özlərinin qondarma baş nazirləri isə sülh məramlılardan məmnundu. İstənilən sülh məramıllarda olduğu kimi, iki tərəf arasında müdaxilə etmək həmişə çətindir. Müsahibəyə baxanda aşkar hiss olunurdu ki, Paşinyanın komandası ilə Vardanyanın dəstəsinin münasibətləri xeyli soyuqdur. Bu isə yaxın gələcəkdə maraqlı ssenarilərə yol aça bilər. Mənə bilirsən nə maraqlıdır? Davosda Ermənistanla Azərbaycanın arasında Sülh müqaviləsinin imzalanması ilə bağlı suallara cavab verəndə Aha. bizim prezidentimiz niyə gülürdü? Sizin nöqtəy nazarınızdan davamlı sülhə necə nail ola bilərik? Hazırda vəziyyət nə yerdədir? Bu vaxta danışmaq üçün 2 dəqiqə yetərli olmayacaq. Hazırda vəziyyət nə yerdədir? Heç yerdə. Çünki Əfsuslar olsun ki, Ermənistan bizim çox sadə olacaq və beynəlxalq hüququn fundamental prinsiplərinə əsaslanacaq sülh sazişi imzalamaqla bağlı təklifimizə cavab verməyib. Beləliklə bu suala cavab verəndə prezident niyə gülürdü? Çünki Ermənistanın sülh müqaviləsi imzalamaqdan yayınması həqiqətən siyasi lətifiyə bənzəyir. Dünya vina olandan diplomatiya yaranandan bəri hər zaman zəyif tərəflər, məğlublar sülh müqaviləsini imzalamaqda daha maraqlı olublar. Hətta ağır şərtlər altında ona razılıq verə bilər. Niyə? Çox sadə bir səbəbə görər. Çünki sən məğlubsansə, zəyifsənsə, bu gün ağır saydığın şərt sabah daha ağır olacaq. Və bu gün ağır saydığın şərtlə müqaviləni imzalamırsansə, sabah daha ağır şərtlə imzalamalı olacaqsan. Məncə gülməli deyil. Əksinə, ne? zəif tərəf bu gün zəifdirsə, bəlkə sabah güclü olacaq. Həmin o ağır şərtləri də qəbul eləməyəcək. Yaxşı yanaşmadır, amma doğru deyil. Bu gün zəif tərəfin sabah güclü olması üçün sülh imzalanmalıdır. Sərhədləri müəyyən olunmayan, kommunikasiyaları açılmayan, qonşusu ilə silahlı münaqişə riski yüksək qalan ölkə inkişaf edə bilməz biz bu yolu keçmişik deyə bilirik. 1994-cü ilin mayında atəşkəs imzalanmışdı, sentyabrında isə əslin müqabiləsi. Birinci olmasaydı, ikincisi də olmayacaqdı. O vaxtlar bizdə belə bir məşhur meyxana var idi. Əvvəl-əvvəl vətən işğalına imkan veririk, sonra atəşkəsə sabitliyə fərman veririk. Meyxana təfəkkürü ilə baxanda bu bizim dövlət və cəmiyyət olaraq səhvimiz, çatışmazlığımız kimi görünüldü. Amma dövlət ağlı ilə, strateji vizyonu ilə nəzər salanda son dərəcə ağıllı taktikadır. Məsələ ondadır ki, Ermənistanın dövlət ağlı hələ də meyxana səviyyəsindədir. Azərbaycan torpaqların tutanda da meyxana səviyyəsində idi. Əlində 30 il saxlayanda da meyxana səviyyəsində idi, indi də Bu ağlla o ölkənin gələcəyi nə olacaq? Burası böyük sualdır. İlk növbədə də İran üçün böyük sualdır. Hə, axı Ermənistanın gələcəyi və taleyi ən çox onları narahat eləyir. Məşədi xanım Anna Akopyanın İran'a səfəri haqqında artıq xeyli danışılıb. Ona görə də mən səfərin özü yox, onun aparıldığı yerin mahiyyəti haqqında söz açmaq istəyirəm. Əvvəl onu deyim ki, İran prezidenti Səid İbrahim rəisinin təşkil etdiyi və əziz qonaq kimi Məşədi Anna Akopyanı dəvət etdikləri tədbir Nüfuzlu qadınların 1-ci Beynəlxalq konqressi adlanırdı. Burada da bir neçə absurd məqam var. İran və qadın deyəndə dünyada hamının gözünün qabağına ilk növbədə Məhsa Əmini gəlir. Qadın hərəkətlərindən asılan molla rəsmləri hazırda dünya karikatura hərəkətində bir nömrədəli trenddir. İran prezidentisi isə nüfuzlu qadınların birinci beynəlxalq konqresini keçirdi və ora Okopyanı çağırdı. Nüfuzlu qadını Okopyan olanın elçisi də gülüm olar. <laughs> İkinci məqam İran prezidentinin arvadı və qızının Məşədi Anna Akopiyanı Məhs Qum şəhərinə ekskursiyaya aparmalarıdır. Bu şəhərin İslam tarixində və bugünkü Şiəlik ideologiyasında xüsusi yeri var. Şiələrin 7-ci imamı Musa e Kazımın qızı, yəni 8-ci imamları Rızanın bacısı Həzrəti Fatimə Məsumə həmin şəhərdə dəfn olunub. Yere gəlmişkən onun Paşası Hökmə xanımın məzarı da bib heybətdədir. İmam Rızanın Şiə aləmindəki nüfuzunu təsəvvür eləmək üçün bilməyənlərə deyim ki, Məşhed şəhərində olan məhs onun qəbridir və məşədi deyilən şəxslər İmam Rızanın məzarını ziyarət etmiş insanlardılar. Ora il boyu adamla dolu olur, hətta mən özüm də orada olmuşam. Bəxtələr başımıza, ateistimiz <laughs> məşədi çıxdı. Həzrəti Fatimə məsumənin məqbärəsi bütün Şiə dünyası üçün xüsusi müqəddəsliyi olan yerlərdən biri sayılırdı. Çünki Şiə aləmində səhih qəbul edilən bir rəvayətə görə İmam Rıza çox sevdiyi bacısının yolda vəfat etdiyini biləndə deyibmiş ki, məni ziyarət etmək istəyənlər öncə bacım Fatiməni ziyarət etsinlər. Ona görə də məşədə gedənlər çox vaxt yollarını qumdan salırlar anla akopiyanı da məhz həmin o məqbədiyə, yəni 7-ci imamın qızı, 8-ci imamın bacısı Hzrət Fatimə məsumənin qəbrinin üstünə aparıblar. Niyə bel şeylər düşünürsən ki, bəlkə tövəyə eləməyə gedibmiş, hə? Zarafat bir qarağa bu bütün şeylərə qarşı ağır təhqirdir. O cümlədən İran və Azərbaycanda yaşayan Şiə əhaliyə qarşı. Mən ağır sözlər işlətmək istəmirəm, amma Bu elə Həzrət Məsumə ziyarətgahının murdarlanması deməkdir. Yeri gəlmişkən o məqbərə 1515-ci ildə Şah İsmail Səfəvinin Xətayinin əmri ilə tikilib. Amma Qum şəhərinin önəmi təkcə bununla da bitmir. Hələ Şah İsmailin oğlu 1-ci Təhmasibin vaxtından Qumda mədrəsələr qurulmağa başlayıb və ora getdikcə Şiəliyin elmi ideoloji mərkəzi kimi məşhurlaşıb. Əfşarlar və Qacarlar dövründə Qum bu istiqamətdə daha da inkişaf edib. Orta əsrlərdən bəri şiailiyin əsas elmi mərkəzi İraqdakı Necef şəhəri idi. Amma Saddam Hüseyn İraqda hakimiyyətə gələndən sonra Necefin tənəzzülü başlayır və Qum qabağa çıxır. Bu gün şiailiyin nə qədər tanınmış siması varsa, Xomeynidən Tebatəbaiyə qədər hamısı Qumda yetişənlərdir. Bilirsən də, Xomeyni çöküb qalıb behcəti naqrusqadadır. Qumda təxminən 300-ə yaxın mədrəsə var ki, onları bitirənlərin arasında Azərbaycanlılar, o cümlədən bizim Azərbaycan Respublikasının vətəndaşları da az deyil. Onların arasında kifayət qədər tanınmış və Allah qoymasın, mütəvəqqi sayılan ilahiyatçılar da var. Bax, indi bizim ən azı həmin şəxslərdən İranə qarşı bir etiraz gözləməyə haqqımız var idi. Heç olmasa çıxıb deyə bilərdilər ki, Bizim də təhsil aldığımız yeri Şiəliyin əsas mərkəzini niyə murdarlayırsınız? Amma quzuların səssizliyi davam edir. Əgər İran müqəddəs sayılan yerə Anna Akopyanı gəzməyə gətirilsə, İsveçdə Quranın yandırılmasına, Niderlandda isə nümayişkərənə şəkildə cırılmasına bilmirsən nə ad qoyasan? İslam ölkəsi İslam müqəddəssatına belə təhqiramiz münasibət bəsləyirsə, kafirdən nə gözləmək olar? Amma bu işdəki mantiqsizlik marağlıdır. Türkiyə İsveçin NATO-ya qəbuluna razılıq vermirsə, burada Quranın nə günahı var? Bəyən bu haqqda Quranda nəsə yazılıb ki? Əlbəttə yazılıb. NATO surəsi 31-ci ayə. Bəli, bəli. Bütün hallarda bir kitabla o cür davranmaq barbarlıqdır. Mən özüm ateistəm, bunu gizlətmirəm, amma qoranın o şəkildə yandırılması və qırılması hətta mənə də çox pis təsir etdi. Bunun fundamentalist müsəlmanlarda necə ağır gəldiyini təsəvvür eləyirəm. Onların isə arasında təbii ki, radikallar da var. Belə davranışlar sabah həmin radikallar tərəfindən törədiləcək hansısa zorakılığa, terror aktına yol açır. Ardınca da İslam terroru deyərək müsəlmanların üstünə yürüşə başlayacaqlar. Diqqət edin. Müsəlman ölkələrində buna etiraz edənlər Bibliyanı yandırmırlar. İsveçin bayrağına od vururlar. Belə çıxdı ki, radikal müsəlman dedikləri həmin o şəxslər sivil avropalılardan daha məntiqlidirlər. Ən azından etirazlarının ünvanını düzgün səslə bilirlər, başa düşürlər ki, burada bibliyalıq bir iş yoxdur. Bəli, biz anlayırıq ki, heç də bütün Avropa ultra sağçılardan və islamofoblardan ibarət deyil, amma kitabın yandırılmağını pisləmək ki olardı. Mən müqəddəs kitabını demirəm, sadəcə kitabın. Kitabla döyüşmək faşizmin, daha qədimə getsək, inkvizisiyanın əlamətidir. Kitab yandırmaq mövzusunun möhrünü Amerika yazısı Ray Bradbury məşhur Fahrenheit 451 kitabında vurub. Oxuyanlara spoiler verməyəcəm. Qısaca deyim ki, orada yanğın söndürənlərin işinin kitabları yandırmaq olduğu totalitar cəmiyyət təsvir olunur. Əsərin qəhrəmanlarından birinin dilindən isə belə sözlər səslənir. Kitabların mövcudluğunun səbəbi bizə necə axmaq və eşşək olduğumuzu göstərməkdir. Ümid edək ki, bir gün kitabları yandıranlar özləri də bunu başa düşəcəklər. Ona görə də isə möhkəm olun.